bir xeyrə Bugün mənim üçün həm də onun ulaşacaq. əlamətlərdir. Azərbaycan televiziyasında səhər verilişini 5-ci ildiki aparıram. Nə gözəl. Bugün 5 ili tamam olur. Belə kiçik bir yubileydir. Təbrik edirəm sənəsi. Və o qədər gözəl xatirələr var. Və bu xatirələrlə bağlı olan nostalji hisslər doğuran mahnılardan biri Xəyyam Mirzəzadənin musiqisi sözləri Bəxtər Vahabzadəyə aid olan bu mahnıdır. Yadında mı ötən günlər ağac altı ulaq səsi günlər keçir bizə qalır o günlərin xatirəsi gəl əzizim keçənləri yada salaq dönə dönə ötən günə gün çatar mı calasaq da günü günə gel əzizim keçənləri yada salaq dönə dönə ötən günə gün çatar mı calasaq da günü günə gel əzizim keçənləri yada salaq dönə dönə ötən günə gün çatar mı calasaq da günü